Moskvada Rusiya ilə İran İslam Respublikası arasında hərbi texniki əməkdaşlıq müzakirə olunub. ITV-nin Moskva müxbiri xəbər verir ki, bu barədə Rusiya müdafiə nazirliyi məlumat yayıb. Bildirilib ki, Rusiya Federasiyasının müdafiə nazirinin müavini Aleksandr Famin İranın Rusiyadakı səfiri Kazem Cəlali ilə görüşüb. Görüşdə iki ölkə arasında hərbi texnik əməkdaşlığın inkişafı müzakirə edilib.